Gluten-free qidalar, glutensiz çörəklər, hamı glutensizmi qidalanmalıdır? Gluten kley sözündən götürülüb. O kley bizə nə edir? Çörəyi qəbul eləməsə bu bizdə qəbizlik yaradır. Razı deyiləm, qəbizlik yaratmır. Çörək tam yığışmalıdır. Qatığı yığışdırırıq, süd məhsullarını yığışdırırıq, yoğurtlar. Onlar orqanizmdə çürüntü verir. Qatıqda. Bəli. Quyruq yağını yeməyin, kərə yağını yeməyin, bitki yağını yeməyin. Bəs biz nə istifadə edək? Yağlı yemək istifadə olunanda öd işləməyə başlayır. Çörəklə, dənli bitkilərlə öd işləmir. Və o insanlarda öd durğun olur. Sonra daş əmələ gəlməsi, köp əmələ gəlməsi, xaşı da, pitisi də, quzu əti də yağlı qəbul olunmalıdır. Fast-foodlardan ümumiyyətlə söhbəti açmağa düşünürəm dəyməz, onlar qida deyil. Nə tərkib bəllidir, nə yağlar bəllidir orada. Makaronlar və məşəllər çıxardırıq, bişmələri çıxardırıq, süd qatıq, yoğurtları çıxardırıq. Nə qalır? Kənd döyüsü qalır. Qreçka qalır, bulğur qalır, perlovu qalır, lobiyalar qalır, fasulyalar qalır, mərcilər qalır. Ət məhsulları istədiyiniz təbii ət məhsulu istifadə edə bilərsiniz. Kənd toyuğu, mal əti, quzu əti, hinduşka əti istifadə edə bilərsiniz. Heç bir problem yox. Siz yemədiyiniz orucluq zamanı qidanı səhər, axşam yeməyinə ata bilmərsiniz. Onun məzmunu itir. Əslində ac qalmağın bizim orqanizmimizə heç bir ziyanı yoxdur. Bəli. Saf yemək, təmiz yemək varsa yeyirsən. Harasa gedmirsən, yeməyin xoşuna gəlmirsə, sən yeməyi yeməli deyilsən. Ac qalmağı öyrənməkdir.